Müharibə dövründə arxa cəbhədəki vəziyyəti necə dəyərləndirərdiniz? Arxa cəbhədə vəziyyət təbii ki, əladır. Xalq heç vaxt olmadığı kimi birlikdədir, birdir. Və ürəyi ön cəbhədə əskərlərimizlə döyünür. Hər dəqiqə, hər an qələbə xəbərləri alırıq. Və hamımız əminik ki, bu yaxınlarda ən möhtəşəm qələbə xəbərini bir yerdə alacaq. Və mən hətta zarafat çoxan demişdim ki, Şuşanın, Laçının, Kəlbəcərin xəbərini alanda sevincdən ürəyi partlayan insanlar o qədər olacaq ki, biz də ön cəbhədə həlak olmuş əskərlərimizin sayına qat-qat artıq olacaq və Allah bizə o cür sevinci, o cür ölümü qismət eləsin. Bəzi qüvvələr xalqın birliyini sarsıtmaq üçün etnik dini zəminində münaqişə yatmağa cəhd edir. Bu cür məsələlərə qarşı hansı mübarizə üsulunu seçməyə məqsədə uyğundur? Bilirsiniz, bu yaxınlarda da bir sosial şəbəkələrdə paylaşıldı. Güya Xoşqədəm xanım hansı talqışlarla bağlı söz deyil. Ancaq onu mən darışdırdım, gördüm ki, elə bir söz olmuşdu və ola da bilməz. Təbii ki, Xoşqədəm kifayət qədər vətənpərvər bir xanımdır. Var burada bizdə Azərbaycan olsun, xaricdə qanlı xarablar var. Elə söz deyə bilərlər bəlkə də. Amma inanmıram, burada Azərbaycanda yaşayan o millətçi kəsi, millətini, dövlətini sevən insanlar o cür ifadələşdirsin. Mən yalan olmaq, bəlkə də səhərə qədər istəyir sosial şəbəkələr olsun, istəyir erməni saytlar olsun, onların yazdıqlarına diqqət edirəm ki, onların bir məqsədi var bu dəqiqə, sanki Azərbaycanda bir zəif bənd kimi bu etnik məsələni istəyirlər, ortaya atırlar, şişirdələr. Ancaq bu mümkün deyil, bilirsiniz, çünki Azərbaycan xalqına ulu öndərimiz bir, tək Azərbaycan xalqına yox, dünyaya bir Azərbaycan xalqına adlı bir xalq bəxş edib. Bu xalq da talışı ilə, ləzqisi ilə, avarı ilə, rusu ilə, yəhudisi ilə bir yerdə bir buketdir. Bildiniz? Şəxsən mən gözümü yumub Azərbaycanın ləzqisiz, talışsız, avarsız, rusuz təsəvvür eləyə bilmirəm. Mən tam səmimi deyirəm, heç mənə elə Azərbaycan lazım deyil. Talışlar, ləzqilər bizim bütün qardaşlarımız. Bu ölkənin, bu dövlətin duzu istiyotudur. Bunlarsız Azərbaycan heç bir ləzzəti yoxdur. Və o qüvvələr ki, istəyir bu münaqişə yaratsın, araya girsin, bunlar o dövnaqla ətin arasında girən, iyilənən kimi o cür iyilənir, kənara çəkiləcəklər. Bu mümkündür. Çünki, necə deyərlər, bu bizim ləzzətlərdə, talışlarda hamısı öz qarib. Mən şəxsən gözlərim dolub. O, indi körərdim. Bu cəhvə zonasında bir talış ya ləzgi öz ləhcəsi ilə danışanda sevinəndə inan gözlərim olur ki, yəni bunlar Azərbaycanlıdır, yəni bizimlə bərabər. Yəni biz burada o minnət qoymaq heç bir, yəni talışın Azərbaycanı ya Türkiyə ya Türkün deməyi düşman dəyirmanına su dökməyə mümkündür. Yəni bu necə ola bilər ki, tutaq ki, sabahları erməni tutaq ki, Lənkərana İran tərəfdən hücum eləsin, ya Qusara erməni hücum eləsin. Mən durub minnət vurmalıyam ki, onlara ki, mən gəlib sizin rayonunda, sizin yerdə vuruşuram. Bu mümkün olan şey deyil. Qurban olaram Azərbaycanda yaşayan bütün etniklərə. Bu etniklər ki, var, birinci Qarabağ savaşında biz görmüşük ki, Yuri Kovalyov olub Rus, Albert olub tankist, bilirik, İskəndər Aznavur olub Mesqeti Türkiyə, digər talışlardan da milli qəhrəmanlarımız var, fədakar, ləzqilərdən də, hamısından da. Mən o Azərbaycan uğrunda, dövlətimiz, xalqımız uğrunda vuruşan insanlığın kimliyi, milli məsuliyyəti məni maraqlandırmır. Bir dənə vətən uğrunda canından keçmiş qeyri-türk deyəmin, bir dilim gəlməyən nəsə deyəm, tutaq ki, talış olsun, ləzis olsun, mən onun dırnağına 100 dənə hərari türkdən, nəm obisindən onu artıq sayırım. Onun dırnağını dəyişmirəm, 100 dənə hərariyə. Milli, yəni qəhrəmanın, vətənini sevən insanların məsuliyyəti yoxdur. Xainin, satqının, şərəfsizin də belli məsubiyyəti yoxdur. Ona görə də qurban olma Azərbaycan, genə deyirək ki, mənə talışsız, ləzqisiz, avarsız, rusuz Azərbaycan lazımdır. Mən elə Azərbaycanda heç vaxt yaşamam. Harbə dövrünün jurnalistikasını siz necə dəyərləndirirsiniz? Bu ötən 30 ilki fasilə oldu. Bu ara sıra lokal şəkildə olsa da döyüşlər oldu. Bizim jurnalistlərimiz də bir növ bundan bir məşq keçdilər, treyni keçdilər, sanki canlı şəkildə olaraq. Və bugünkü hərbi jurnalistikamız kifayət qədər peşəkardır. Mən buradan cəhbə bölgəsində fəaliyyət gözləyən jurnalistlərimi alqışlayıram. Eşq olsun sizə çocuklar, aferin, çox harikasınız, möhtəşəmsiniz. O cümlədən də sosial şəbəkələrlə bağlı da bəzi söhbətlər gedir ki, niyə məhdudlaşdırmayın? Müharibə qanunlarına uyğun. Düzü tam yenə də məhdudlaşdırmaq mümkün deyil.
Ancaq buna baxmayaraq müharibənin öz qaydaları var, öz qanunları var. Yəni belə bir məqamda kim nə istədi, necə istədi, nə vaxt istədi yayımlaya bilməz. Çox böyük ağır nəticələr gətirib çıxardı bilər. Ona görə də bu baxımdan o tətbiq olunan məhdudiyyətləri mən təbii ki alqışlayıram. Bu belə də olmalıdır.